Mingəçevir şəhərində iki məhəllə sakinlərinin xeyir-şər mərasimlərini keçirdiyi mağar sökülüb. Tikilinin həmin ərazidən götürülməsinə dair məhkəmə qətnaməsi olsa da, əllərində mağarın tikintisinə dair sənəd olan məhəllə sakinləri bununla razılaşmırlar. Mingəçevir şəhəri Nigar Rəfibəyli 4A və 6A məhəlləsində yaşayan sakinlərin xeyir-şər mərasimlərini keçirdiyi mağar sökülüb. Bu işi həmin ərazinin ona məxsus olduğunu bildirən Hüsaməddin Əliyev həyata keçirib. Yerli sakinlər bildirirlər ki, 300 nəfərlik həmin mağar 1994-cü ildə onlara verilən icazə əsasında inşa edilib. İndi isə həmin icazəyə baxılmadan mağar sökülüb. Nəticədə 72 mənzildə yaşayan sakinlər mağarsız qalıb. Burada da başladık mağarı dikmeye. Mağar dikilen vaxtından bu vaxta kimi kalma kaldı. Komşumuz o Səməddin narazılıq edir, Əliyev Səməddin. Ki bu yer mənimdir. Gəlib buranı sökəndə biz hamımız düşdük. Konuşular. Hərəmiz dedi ki, siz mağarırsınız, niyə dağıdırsınız, niyəsə bu əziyyətlə bunu biz dikmişik. İcraya getmişik, polisə getmişik, sonra bələdiyyəyə getmişik, hər yerə getmişik. Sabah mən öləndə mənim yasımı harada verəcəklər, sizə xahiş edirəm, bunun qabağını alın. Mağarın tikildiyi ərazinin şəxsi mülkiyyətində olduğunu bildirən Hüsaməddin Əliyev isə dedi ki, bununla bağlı bütün hüquqi sənədləri 1992-ci ildə alıb. Hüsaməddin Əliyev onu da əlavə etdi ki, mağarın söküldüyü yerin yaxınlığında ümumi istifadədə olan alternativ torpaq sahəsi var. Orada yeni mağar tikmək mümkündür. Torpaq almışam 92-ci ildə. 12 sot şəkilində reyestrdən çıxarışına tikintiyə sərf olunmuş qonşuların 3 mağ, 5 mağ topalıyıb xərç çəkdikləri mal material var. Onlar hamısı mənim tərəfimdən çox səliqəli bir şəkildə söküldü, səliqə ilə yığılıbdı. Onların özlərinə vermək niyyəti ilə onların özlərinə təhvil bəli verilibdi. Məhkəmə qanunsuz tikilinin sökülməsi barəsində qətnamə çıxardıb və qətnamə hüquqi qüvvəyə minəndən sonra İcraat qaydasında icra edilib. Məhkəmə qətnaməsi icra olunub, qanunsuz tikili sökülüb və bununla da mübahisə həll olunub. Mənim mülkiyyət hüquqlarım bərpa olunmuşdur. Mingəçevir Şəhər İcra Hakimiyyəti Başçısının müavini İlham İsmailov bildirdi ki, sakinlər problemlə bağlı onun qəbulunda olublar. Sakinlərə məsələ ilə bağlı ətraflı məlumat verilib və problemin birgə həll yolunun tapılması tövsiyə edilib. Sadəcə burada dedim ki, o sırf insanı özlüyü ilə yanaşanda tikilib ki, insanlar öz vəsaitləri ilə tikirlər, qalaca da kinayəli göstərib ki, sadəcə qanunlu baxımdan götürmək edir. Bu şəkildə o məhkəmə qaydasını sənəyəcək. Mingəçevir Şəhər Bələdiyyəsinin sədri Cavanşir Yusubov da bildirdi ki, mübahisəli sahə fərdi yaşayış sektoruna aiddir. Kollektiv ərzə daxil olub bələdiyyəyə. Orada biz bildiyimizdən vətəndaşlar, o binada yaşayan vətəndaşlarla binaya yaxın bir fərdi sektorun yaşayışçısının arasında olan mübahisədir. Fərdi sektordur, şəxsi mülkiyyətdir. Ümid edək ki, kimin haqlı, kimin haqsız hərəkət etməsinə baxmayaraq, müvafiq qurumlar bu insanların da xeyir-şər işlərinin olduğunu düşünəcək. Nikbin Qasımlı, Faik Yusifoğlu, Şaban Cəfərov, Aysel Bayramova, Mingəçevir.